vaxtınız xeyir. Nardaran Ağsaqqalı Natiq Kərimov saxlanıb. Efirdə Azadlıq Live-dır, bizimlə qalın. Vəkili iddia edir ki, Talib Ağırzadəyə həbsdə işgəncə verilir. Neftçalada məktəb direktorunun mavini özünü yandırmağa cəhd edib. Alif Novruzovun kredit borcu olduğu bildirilir. İran deyir ki, Səudi Ərəbistanı onun Yəməndəki səfirliyini bombalayıb. Nardaran Ağsaqqallar Şurasının sədri Natiq Kərimov saxlanıb. Məlumatlara görə, Kərimov dövlətə xəyanət maddəsində ittiham olunur və Səbəli rayon məhkəməsinə aparılıb. Qol gücünə öz vətəndaşlarınla bu cür hərəkət etmək düzgündür. Yanvarın 7-sində Nardaran Ağsaqqallar Şurasının sədri Natiq Kərimov saxlanıb. O, dövlətə xəyanətdə ittiham olunur. Natiq Kərimov dekabrda da saxlanmışdı və Nardaran hadisələrinə görə dindiriləndən sonra sərbəst buraxılmışdı. Noyabrın 26-sında Nardaranda hüquq mühafizə orqanları əməliyyat keçirmişdi. Əməliyyat zamanı 4-ü mülki şəxs, 2-si polis olmaqla 6 nəfər həlak olmuşdu. Həmin əməliyyatda Müsəlman Birliyi Hərəkatının başçısı Talib Ağırzadə də olmaqla bir neçə nəfər həbs edilib. Onlara qarşı kütləvi ixtişaş, qanunsuz silah-sursat saxlama, hakimiyyəti zorla ələ keçirmə və ya onu zorla saxlama və digər maddələr üzrə cinayət işi başlanıb. Dekabrın 1-dən etibarən Nardarana qoşun yer edilib, evlərdə axtarışlar aparılıb. Onlarla kənd sakini saxlanılıb. Saxlananların dəqiq sayı haqda məlumat yoxdur. Bundan başqa AXCP sədrinin muavini Fuad Qəhrəmanlı da Nardaran hadisələri ilə bağlı həbs olunub. O, Facebook sosial şəbəkəsində hakimiyyət əleyhinə çağırışlar etmə, milli, sosial, dini nifrət və ya düşmənçilik salma maddələri ilə ittiham olunur. Nardaran qəsəbəsi isə hələ də polis nəzarətindədir. Azı bir aydır qəsəbəyə kənar şəxslər buraxılmır. Minik maşınları və avtobuslarda polis yoxlama aparır. Sərnişinləri sorğu-sual edəndən sonra yalnız sakinlər və qohumları qəsəbəyə buraxılır. Talib Ağırzadədən işgəncə yolu ilə etiraf edici və digər şəxslərə qarşı ifadələr almağa çalışıblar. Bu barədə onun vəkili Cavad Cavadov dekabrın 7-sində öz Facebook səhifəsində yazıb. Vəkil deyib ki, Talib Ağırzadə ailə üzvlərinə zəng eləyə bilmir, sovqat, hətta adi pal-paltar qəbul olunmur. Bu məsələ ilə bağlı Nəsim rayon məhkəməsinə verilmiş şikayətin baxılması 14 yanvar saat 15-əcən təxirə salınıb. Məhkəmə iclasında işgəncə hallarının araşdırılması ilə bağlı məhkəmə tibbi ekspertizasının keçirilməsi tələb eləyəcəyik. İş günü başa çatdığından məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxlaya bilmədi Müsəlman Birliyi Hərəkatının sədri Talib Ağırzadə ötən il noyabrın 26-sında Bakının Nardaran kəndində keçirilən əməliyyatda həbs edilib. Növbəti devalvasiya ilə bağlı yayılmış şayələrin əsası yoxdur, bu haqda Mərkəzi Bankdan APA-ya bildiriblər. Son bir ildə manat dollara nisbətdə 2 dəfəyə qədər ucuzlaşıb. Neftçalada 63 yaşlı direktor müavini Alik Novruzov özünü yandırıb banklara kredit borcunu ödəyə bilmədiyinə görə. Novruzovun xanımı Azadlıq radiosuna belə deyir. İndi Alik Novruzovun xəstəxanadadır və vəziyyəti ağırdır. Əvvəllər də kreditini ödəyə bilmədiyinə görə özünü yandırma halları barədə məlumatlar yayılmışdı. Əmanətçilər pullarını ala bilmədiklərini iddia eləyərək Mərkəzi Bankı məhkəməyə veriblər. Bank of Azərbaycandan əmanətlərini geri ala bilməyən 3 nəfər Mərkəzi Bankı məhkəməyə verib. İddiaçıların vəkili İradə Cavadova deyir ki, məhkəmədən Mərkəzi Bankın öz öhdəliyinin icrasına məcbur edilməsini istəyiblər. Bank əgər əmanəti qaytara bilmirsə, qaytarmaq iqtidarında deyilsə, o zaman Mərkəzi Bank təbii ki, bundan bağlı məlumatlı olur və müflis elan olmasına bağlı qərar qəbul edir. Yəni, lisensiyasını ləğv edir. Yəni, bunlar olmalıdır. Amma bunlar olmadı. Pullarını geri ala bilməyən əmanətçilər Bank of Azərbaycanın lisensiyasının ləğvi və iflas proseduruna başlaması ilə bağlı Mərkəzi Banka müraciət etmişdilər. Dekabrdan bəri müraciətlərinə cavab gəlməyəndən sonra Mərkəzi Bankı məhkəməyə veriblər. Əmanətçilər 2 ildir pullarını geri ala bilmirlər. Bank of Azərbaycanın mediaya açıqlamasında deyilir ki, 25 milyon manatlıq alacaqları var. Vəsait olduqca əmanətlər geri qaytarılacaq. Ümumilikdə bankın əmanətçilərə 10 milyon manat borcu olduğu deyilir. Dünya Bankı bu il Azərbaycandakı iqtisadi artımın qonşularından daha az,
2% olacağını deyir. Bankın global iqtisadi proqnozlarında qeyd edilir ki, bu artım Ermənistanda 2,2%, Gürcüstanda 3-5% arasında olacaq. Azərbaycanda iqtisadi artım 10 il əvvəl 2006-cı ildə 34,5% idi. Bu il post-sovet ölkələri arasında ən yüksək artım Qazaxıstanda olacaq, 3,4%. Qazaxıstan Ümumdünyə Ticarət Təşkilatına üzv olandan sonra isə ölkədə 20 minə qədər adam işsiz qala bilər. Qazaxıstan Körlar Cəmiyyətinin Elmi İstehsal Müəssisəsinin istehsal sexlərindən biridir. Sexdə əmək qabiliyyəti məhdud olan 50-dən çox adam çalışır. Onlar 70 adda parça, karton və plasmas məhsullar, o cümlədən mebel istehsal edirlər. Xəstəxanalarda və hərbi hissələrdə olan döşəklərin 90% məhz bu insanların əməyinin məhsuludur. Yuri Mikhailovich Grigoriev görmə qabiliyyəti məhdud olan birinci qrup əlildir. Qazaxıstan Körlar Cəmiyyətində 35 ildən çoxdur ki çalışır. Bu illər ərzində vəzifəsi satış üzrə menecerə dək yüksəlib. Əlilliyə görə aldığı aylıq təqaüd cəmi 100 dollar, müəssisədən aldığı aylıq əmək haqqı isə 130 dollardır. İşinin onun üçün həddən artıq əhəmiyyətli olduğunu deyir. Əgər müəssisəyə sifarişlər edilməsə, mən işsiz qala bilərəm. Təsəvvür edə bilmirəm ki, təkcə təqaüdlə necə dolana bilərəm. İşsizlik mənim üçün ürəyə sancılan bıçaqdır. Əmək qabiliyyəti məhdud olan işçilərin çalışdığı müəssisəyə sifarişlərin 90% dövlətdən gəlir. Hökumətin qərarına görə 2011-ci ilin yanvarından dövlət idarələrindən gələn xüsusi siyahıya daxil sifarişləri əlil təşkilatlar həyata keçirməlidir. Amma bütün bunlara 2017-ci ildə son qoyula bilər. Ümumdünyə Ticarət Təşkilatına üzv olunandan sonra Qazaxıstan artıq əlillərə bu kimi güzəşlər etmək imkanında olmayacaq. Söz gedən məhsullar bazarda da çətin ki rəqabət qabiliyyətli olsun. Nəticədə 20 min adam işsiz qalacaq. Əlil təşkilatlar hökuməti iş yerlərini saxlamaq məqsədi ilə qanunvericiliyə dəyişiklik etməyə çağırırlar. Ən azından qonşu Rusiyadan nümunə götürməyi tövsiyə edirlər. Rusiyada hökumət istehsalın modernləşdirilməsi, təmir, sosial ehtiyaclarla bağlı illik müavinətlər ayrılır. Təşkilatlara heç bir qarşılıq olmadan 5 milyon rubl pul ayrılır ki, bu da yaxşı məbləğdir. Təcrübədən keçirmək olar, məsələn, hansısa bir avadanlığı almaq, modernləşdirmək olar. Artıq hökumətə ötürülən rəsmi təkliflərdən biri odur ki, 3 cəmiyyət, körlar, karlar və əlil arabasına məhkum olanların cəmiyyəti birləşdirilsin. Söhbət 600 minə yaxın adamdan gedir ki, onların da 3-də 2-si iş qabiliyyəti olanlardır. Əks halda ekspertlərə görə, Qazaxıstan 90-cı illərin sonuna qayıtmaq təhlükəsi ilə üz-üzədir. Söhbət yeganə gəlirin bu cür müəssisələri icarəyə verməkdən əldə olunduğu illərdən gedir. Prezident Administrasiyası rəhbərinin mavini Novruz Məmmədov öz Twitter səhifəsində yazır ki, ABŞ Prezidenti Barack Obama Azərbaycan Prezidenti İlham Əliyevi Vaşingtona dəvət edib. Dəvət ötən ilin 3 dekabrında olub. Prezident İlham Əliyev 2016-cı ildə Vaşingtonda 4-cü nüvə təhlükəsizliyi samitinə çağırılıb. Son bir ildir ki, Azərbaycan rəsmiləri ABŞ liderlərini kəskin tənqid edirlər, ABŞ isə Azərbaycanı insan haqlarını yetərincə qorumamaqda günahlandırır. Belə bir durumda Azərbaycan Prezidentinin bu samitə dəvəti iki ölkə arasındakı münasibətlərin yumşalmasının göstəricisidirmi? Ekspertlərin qənaətincə bu yumşalma əlaməti deyil. Hakimiyyət yönümlü politoloq Mübariz Əhmədoğlu xatırladır ki, 2010-cu ildə bu forma Cənubi Qafqazdan təkcə Ermənistanın dəvət olunması narazılıq yaratmışdı. Bu il isə həm Ermənistan, həm Gürcüstan, həm də Azərbaycan dəvət edilib. Mübariz Əhmədoğlu deyir ki, Azərbaycan gələcəkdə iri nüvə reaktoru layihələri üzərində işləyəcək. Buna görə də prezidentin dəvət edilməsi adi iş proseduridir. Maqatəri Ayıbanında qərarı var ki, Azərbaycanda da yaxında iri güclü nüvə reaktoru işləyəcək. Amma bu dəqiqədə Azərbaycanda deyək ki, o izotoplar var, radioaktiv izotoplar var, o izotoplarla işləyən müəssisələr var, belə deyək ki. ABŞ-ın digər strukturları, tutaq ki, Dövlət Departamentinin bir qrup məmuru, deyək ki, Azərbaycanın təzyiq hədəfinə çevirib. Kongres ümumiyyət ermənilərin sifarişi ilə işləyir. Barack Obama administrasiyası ABŞ-ın siyasi elitasına bir mesaj verir ki, bax, Barack Obama administrasiyasının Azərbaycan prezidentinə münasibəti belədir. Siyasi şərhçi Zərdüşt Əlizadə bildirir ki, Azərbaycanın nüvə silahına sahib olmaq fikri yoxdur. Həmin samitə nüvə energetikası sayəsində hansısa planları olan ölkələr dəvət edilir. Yəni, dünya bilir ki, Azərbaycan yaxın 10-15 ildə hansı bir
nüvə stansiyası tikəcək. Və hər bir nüvə energetika sahəsində fəaliyyətə başlamış dövlətlə nüvə sahəsində təhlükəsizlə bağlı danışmalar aparılır, onlar cəlb edilirlər, ümumi işə iştirak edirlər. Baxımdan Azərbaycan Prezidentinin Amerikaya dəvəti tamamilə məntiqi və ağlasığandır. Nüvə təhlükəsizliyi samiti dünyada nüvə terrorizminin qarşısının alınması məqsədi ilə düzənlənir. 2 ildən bir keçirilir. 2010-cu ildə ilk dəfə Vaşinqtonda təşkil edilib. Samitə 50-yə yaxın ölkələrin prezidentləri qatılır. İran deyir ki, Səudiyyə Ərəbistanının rəhbərliyi etdiyi koalisiya onun Yəməndəki səfirliyini bombalayıb. İranın dövlət mediası yazır ki, səfirliyin əməkdaşları yaralanıblar. Xarici xəbərlər. İran Səudiyyə Ərəbistanının Yəməndəki səfirliyini qəsdən vurmaqda ittiham edib. İran dövlət televiziya kanallarının məlumatına görə raket zərbəsi nəticəsində səfirliyin mühafizəçilərindən bir neçəsi yaralanıb. İran Xarici Nazirliyinin sözçüsü Hüseyn Cabir Ənsari bildirib ki, səfirliyin binasına dəymiş ziyan və əməkdaşlarının yaralanmasına görə Səudiyyə Ərəbistanı cavabdehliyi daşıyır. Səudiyyə Ərəbistanının rəhbərlik etdiyi hərbi koalisiyanın sözçüsü Əhməd Asseri Reuters-ə müsahibəsində İranın iddiasının araşdırılacağını deyib. O yanvarın 6-sında keçən gecə Yəmənin paytaxtı Sana da hava reydi keçirildiyini təsdiqləyib, amma hədəfin Şiyə üsyançıları olduğunu bildirib. İran bundan əvvəl cümə axşamı Səudiyyə Ərəbistanını hava zərbələri zamanı kaset bombalarından istifadə etməkdə ittiham eləmişdi. Qeyd edək ki, Səudiyyə Ərəbistanının bu günlərdə Şiyə xadimini edam eləməsindən sonra bu ölkənin Tehrandakı səfirliyi yandırılıb. Səudiyyə hökuməti bundan sonra İranla diplomatik münasibətləri dayandırıb. Həmçinin bir sıra Ərəb ölkələri bunun ardınca eyni addım atıb. Səudiyyə Ərəbistanı əsasən Sünni, İran isə Şiyə dövlətidir. Ağı bildirir ki, ilkin dəlillər Şimali Koreyanın hidrogen bombasının sınağını keçirdiyini göstərmir. Amma Ağı'nın sözçüsü Josh Ernest Pxenyanın yanvarın altında məhz nəyi sınaqdan çıxardığını açıqlamayıb. İlkin təhlillər Şimali Koreyanın hidrogen bombasını uğurla sınaqdan keçirməsi barədə iddialarına uyğun gəlmir, deyə Ernest vurğulayıb. O insidenti BMT qətnamələrinin kobud şəkildə pozulması adlandırıb. Ernest deyib ki, Şimali Koreya dünyanın ən çox təcrid olunmuş ölkələrindən biridir və bu cür təxribatçı hərəkətlər bu təcridi daha da dərinləşdirir. Yanvarın 6-sında təcili iclas keçirən BMT-nin Təhlükəsizlik Şurası bu sınağı pisliyib və Pxenyanı yeni sanksiyalarla hədələyib. ABŞ Prezidenti Barack Obama ölkəsinin Cənubi Koreya və Yaponiyanın müdafiəsində öhdəliyinə əməl edəcəyini və Şimali Koreyaya qarşı tədbir görüləcəyini bildirib. Obama Cənubi Koreya və Yaponiya rəhbərliklərinə zəng eləyərək bildirib ki, müttəfiqlər Şimali Koreyanın bu məsuliyyətsiz davranışına qarşı vahid və güclü beynəlxalq reaksiya vermək üçün birgə əməkdaşlıq eləməlidirlər. Parisdə polis məntəqəsində hücum etmək istəyən şəxs güllələnib. Fransa Daxili İşlər Nazirliyinin məlumatına görə o hücum edərkən Allahu Əkbər qışqırılmış. Onun əlində bıçaq və üstündə partlayıcı kəmərə oxşayan qurğu olub. İnsident yanvarın 7-sində müxtəlif millətlərin yaşadığı məhəllələrdən birində baş verib. Qeyd edək ki, bu həftə Fransada ötən il yanvarın 7-sində satirik Charlie Hebdo jurnalına edilmiş hücum və bundan sonra törədilən digər hücumlarda ölən 17 nəfərin xatirəsi anılır. Bu hücumlara görə cavabdehliyi İslam Dövləti qrupu üzərinə götürüb. Moskvanın Tretyakov qaleriyasında ilk dəfə rəssam Tahir Salahovun əsərləri sərgilənəcək. Günəş Zenitdə adlanan sərgi yanvarın 22-si açılacaq. Sərgi məşhur qaleriyanın 160 illik yubileyinə həsr olunacaq və martın 20-sinə dək davam edəcək. Və salam, bugünlük sizə çatdıracaqlarımız bunlar idi. Bizi Azadlıq Radiosu nöqtə saytında izləməyi unutmayın. Sağ olun, salamat qalın.